bizim bir maralı konkursumuz var. Hələli Vüqar sənin üçün. Yox, getmə, pulundan dövür, pulundan dövür. Bəlkə hələ Şaboş da gəldi. Deməli, indi bizim həmkarlarımız daha çox, onlar bu sahədə daha çox bilirlər. Bir qafiyyə söz ağla və sən o qafiyyənin meyxanı deyəcəksin. Amma arada müəyyən sözləri məcid ora daxil edəcək ki, həmin sözlər sənin meyxanı olmalıdır. Elə bil ki, mən deyəcəyim söz kupletdə olsun. Mən sözümü hörmətlə danışıram, mən sözümü hörmətlə danışıram, şirin sözlə söhbətlə danışıram. Şirin sözlə söhbətlə danışıram. Amfibiyalı adam. Mən sözümü amfibiyalı, yox amfibiyalı. Mən sözümü hörmətlə danışıram. Mən sözümü... Lazımdır, elə belə vururum. Mən sözümü hörmətlə danışıram. Sən də qulağa hörmətlə danışıram. Sən də qulağa... O amfibiya sözü yatmadı dilmə, amma deyərəm bu haqda bir iki kəlmə. O vaxt uşaqlıqda baxdım bu filmə, indi də bir həsrətlə danışıram, indi də çox həsrətlə danışıram. Evakuator. Mən sözümü hörmətlə danışıram, mən sözümü hörmətlə danışıram, mən sözümü hörmətlə danışıram. Vüqar sözü ilə hamilən bacar, Vüqar sözü ilə hamilən bacar, bir sözü başlayır, tamam qutar, gəlir maşını evakuator apar. Mən onlarla nifrətlə danışıram. Mən onlarla nifrətlə danışıram. Sponsorumuzdur, top servis. Mən sözümü hörmətlə danışıram, mən sözümü hörmətlə danışıram. Mən çıxaram lap 50 sınav olsun, əsas odur soğan olsun, nağ olsun. Top servis sponsorumuz sağ olsun, mən adını şöhrətlə danışıram. Onun haqqında şöhrətlə danışıram, mən sözümü hörmətlə danışıram. Sözümü hörmətlə danışıram. Məni bugün sınağa çəkən Məcid olub, Məcidin hər bir addımı Bəcid olub. İndi öz ayaqqabım da Şəpid olub, İndi öz ayaqqabım da Şəpid olub. Ona görə xəcalətlə danışıram, Ona görə ot tayası, ot tayası. Yaxşı, danışıram. Sözümü hörmətlə danışıram. Gəlib sınağın sonuna çatmışam, baxan deyər bilməmişəm, batmışam. O tayasında da o vaxt yatmışam, çək qırağa xəlvətlə danışıram, bunu qulağıma xəlvətlə danışıram. Mən bu son... Və sonuncu Danqrat. Danqrat. Hörmətlə danışıram, yaxşıdır, no fəl olmadım mat kimi. Yaxşıdır, no fəl olmadım mat kimi. Qardaş rusca bilir diplomat kimi. Məcidi də qaldıram danqrat kimi. Mən gücünlə, qüvvətlə danışıram. Mən gücünlə, qüvvətlə danışıram. Mən yəqin qarbı konkursun ortasından gəldi. Çox gözəl. Nə verərsiniz, verərsiniz.